وبه نستعين وهو خير ناصر ومعين. Bizim söhbətlərimiz ibadət haqqında idi. İnsan bəzən ibadətə həvəssiz yanaşır. Bunun səbəblərini araşdırırdıq. İbadətin qarşısını alan, ona mani olan səbəblərdən biri də nifaqdır, münafiqlik. Münafiq sözü, yəni için ayrıdır, çölün ayrı. Sən gəlib Allaha, onun Resuluna iman gətirdim deyirsən, amma zahirdə bunu eləyirsən, daxildə tamamilə ayrı bir fikirdəsən, ayrı bir adamsan. Və yaxud özünü cəmaatın qarşısında, möminlərin arasında özünü mömin kimi göstərirsən, yaxşı adam kimi göstərirsən, ibadətə həvəsli yanaşırsan, amma tək olanda tamamilə ayrı bir adam olursan, həvəssiz yanaşırsan, pissən, əlindən yaxşı işlər gəlmir və s. İnsan özünü yoxlaya bilər. Bu nifaq bir mərəzdir. Quran-ı Kerim buyurur ki, fi qulubihim maradun fezadahumullahu marada. Bu bir xəstəlikdir nifaq. Hər kəs özündə bu xüsusiyyətləri görsə, insan özünü gərək müalicə eləsin. İnsan bilsin ki, indi kimdə az ya çox o əlamət olsa, bilsin ki, o münafiqliyin əlamətidir və özünü müalicə eləməlidir. Bax, bu münafiqlik insanda tənbəllik yaradır, insanda ibadətə həvəssizlik yaradır. Qur'an-ı Kerim buyurur: "Zalika bi'annahum amanu thumma kafaru fatub'a ala qulubihim fahum la yafqahun." Bu ona xatirdir ki, onlar iman gətirdilər, sonra kafir oldular. Öz imanlarına küfr etdilər, Allah da onların qəlbinə möhür vurdu, onlar başa düşməzlər. Münafiq əslində kafirdir. Düzdür, dildə deyir, zahirən deyir iman gətirmişəm, amma əslində kafirdir. Daxili kafirdir. Sadəcə Allah Teala bəzi məsləhətlərə xatir, indi zahirdə özünü müsəlman kimi aparır, iman gətirib deyə zahiri müsəlman kimi ona baxır və zahiri müsəlman hökmündədir. Yəni qız vermək olar, qız almaq olar, salam vermək, salam almaq, cavabını almaq və s. Hamısını bunlar olar, ölsə müsəlman kimi dəfn olunmalıdır. Amma elə ki öldü, Allah kafir kimi onunla rəftar eləyir və onu cəhənnəmə aparır. Vəədəllahu münafiqinə vəl münafiqat vəl küffərə nərə cəhənnəmə. Allah münafiq kişi və qadınlara və kafirlərə əbədi cəhənnəmi vəd eləmişdir. Bu Allahın sözüdür Tövbə surəsində. Həzrəti Peyğəmbərimiz buyurur: مَا زَادَ خُشُوعُ الْجَسَدِ عَلَى مَا فِي قَلْبِ فِي الْقَلْبِ فَهُوَ عِنْدَنَا نِفَاقٌ. Əgər bir insanın zahiri, cismi imanı, cismi tabiçiliyi onun qəlbinin imanından, tabiçiliyindən çox olsa, o bizim yanımızda münafiqdir, nifaqdır. Yəni, məsələn, insan özünü yoxlaya bilər. İnsan Allahla qalır üz-üzə, namaz qılır. Zahiri, yəni cismi tam arxain şəkildə, tərpənmədən, o tərəf bu tərəfə baxmadan, başını salır aşağı, əl-qol atmadan, aram şəkildə qalır. Cismi belədir. Amma qəlbi isə tamamilə ayrıdır. Ayrı yerdədir, başqa-başqa fikirlərdədir. Heç o xuşunu onun qəlbi əldə eləməyib. Amma cismi o haldadır. Peyğəmbər buyurur, kimdə bu hal oldu bilsin ki, o nifaqın əlamətidir. Özünü müalicə eləsin.
İnsan düşünsün ki bu yalnız namazda olursa demek şeytan bu mevkiye, yani namaza hassaslıkla yanaşır. İstemir ki bende namaz kılsın. Namazda fikri zikri Allah'la olsun. Kalbi Allah'la olsun. Şeytan bununla mübarize aparır. Hiç başka vakti öyle olmur. Başka vakti insanın fikri zikri başka yerlere gitmir. Hansı mevzuda çalışsan, hansı mevzuda okusan, fikrin zikrin hemen mevzunun üstünde olur. Ama öyle ki namaza kalırsan, fikrin zikrin Allah'a yönelmeyinden başka yerlere yönelir. Demek burada nəsə var. Demek namaz həqiqətdir. Şeytan istemir ki sen Allah'a yaxşı ibadet eləyəsən. Şeytan namazla düşməndir, səcdə ilə düşməndir. Çünki özü səcdə etmədi, səcdəyə görə qovuldu. Ona görə səcdə ilə düşmənçilik eləyir. Və görəndə ki, bəni Adəm səcdə eləyir, ürəyi partlamağa qalır. İstəmir ki, bəni Adəm səcdə eləsin. Qur'an-ı Kerim buyurur, İnnəl münafiqinə yuxadi'un Allah və huvə xadi'uhum. Münafiqlər Allahı ələ salmaq istəyirlər. Yəni, öz əməlləri ilə bir növ Allahı ələ salırlar da. Zahirən deyirlər, hə, Allah bizim Rəbbimizdir, amma daxildə isə küfür işlədirlər, kafirdirlər. Deyir, münafiqlər Allahı ələ salmaq istəyirlər, amma Allah onları ələ salacaq. Allah onları ələ salır. وَاِذَا قَامُوا اِلَى السَّلَاتِ قَامُوا كُسَالًا. Bunlar namaza durduqda çox tənbəlliklə namaza durarlar. Tənbəllik göstərərlər. Bunlarda ağırlıq olar, tənbəllik olar, həvəslə yanaşmazlar namaza. Yuraunə nas, riya eləyirlər öz əməllərini, yaxşı əməllərini, namazını və s. insanlara göstərmək üçün qılırlar. Və la yəzkurunə allaha illa qalilə, Allahı da çox az zikr edərlər. Münafiqliyin əlamətlərindən biri də Allahı az zikr eləmək. Demir, Allahı zikr eləməzlər. Zikr eləyirlər, amma az zikr eləyirlər. Çox az zikr eləyirlər. Mümin gərək Allahı çox zikr eləsin. İnşallah Allah Teala bizi müvəffəq eləsin ki, bizlər öz qəlbimizdən bu nifaq şaxələrini çıxardaq və Allahın yaxşı bəndələrindən olaq inşallah. Assalamu alaikum ve rahmetullahi ve barakatuhu.